diaspora fəaliyyəti ilə bağlı fikirlərinizi bildirin. Biz belə başa düşdük ki, diaspora fəaliyyətində heç də razı deyilsiniz və konkret problemlərdən danışmaq istəyiniz. Amma nədənsə mövcud vəziyyəti nəzərə alıb millət vəkillərini də belə deyim. Sözündən sonra problemləri tam açıqlamadınız. Yox, mən bilirsiniz belə deyək də, mən diaspora ilə bağlı, mən diaspora fəaliyyəti ilə məşğul olmuşam bir müddət. Sonra onun əsasında özümün İsraildə olan beynəlxalq cəmiyyət üçün beynəlxalq projelər bir qeyri-hökumət təşkilatı yaratmışam. Və hər zaman diaspora ilə məşğul olmuşam, yəni bütün bu işlərin içində olmuşam. Sözümün canı odur ki, yəni mən hesab edirəm ki, bizim vaxtımız qutarıb. Yəni vaxtı ilə biz insanları yığmaq istəyirdik, birləşdirmək istəyirdik. Onun içində biz yeyib içmək düzəldik, bu işləri görürdük. Bugün artıq biz o səviyyədən yeni bir səviyyəyə çıxmalıyıq. Biz bugün Azərbaycan lobbiçilik səviyyəsində çıxmalıyıq. Bugün bu real faktdır ki, bizim Azərbaycanın dünyada lobbiçilik faktoru çox balaca bir faktdır. Ermənilərlə müqayisədə bir fakt olaraq yox. Ona görə mən nəyi nəzərdə tuturdum? Mən deyirəm ki, mən hesab edirəm ki, Azərbaycanın dünyada olan dostları, Azərbaycanın dünyada olan dostları yalnız Ariya Qut deyil. Çox insanlar var. Mən dedim, Aurelia Grigoriyo var Moldovada. Çox gözəl bir insan var. Moldovada var, Rusiyada var. Amma bunlarla çalışmaq lazımdır. Bunları bir lobbiçilik şəklinə gətirmək lazımdır. Mənim burada heç kimi tənqid etmək prinsipim yoxdur. Amma fakt olaraq, lobbiçilik faktorunu biz nəzərə alsaq, bu Azərbaycan xarici siyasətinə bir böyük bir amildir. Siz çıxış edərkən millət vəkilləri də bildirdi ki, burada media mənsubları var, bu fikirci səsləndirməyin. Yox, elə yox. Məni xahişini provokasiya edəməyin. Mən dedim ki, haif ki, burada media nümayəndələri yoxdur. Mən xahiş edirəm bunu, siz gedib başqa yönda yazacaqsınız da yazmayın, xahiş edirəm. Mənim burada heç bir... Yox, mən... Bu söhbəti mən hesab edirəm ki, bu söhbəti açıq apardıq. Yəni, mən burada heç nə gizlətmədim, mən açıq dedim ki, harada problemlər var, harada bizim öz problemlərimiz var və harada da Ermənistanda problemlər var. Belə deyək, konkret hansı addımı atmaq lazımdır ki, artıq diaspora fəaliyyətində yeni uğurlar nəhayətində qazanır? Mən sizə deyim də, bugün diaspora komitəsində yeni bir insan gəlir, Fuad Buradır. Mən onu çox gözəl tanıyıram, çox yaxşı dostumdur. İşləri aparacaq, mən inanıram ki, o belə yeni bir ruh gətirəcək diaspora komitəsində. Və mən inanıram ki, vaxtı ilə bu diaspora komitəsində var idi ki, bizlər, bizimkilər ya bizimki olmayanlar. Bu düz deyil, yəni Azərbaycan üçün dünyada kim çalışmaq istəyirsə, onlarla birləşmək lazım. Ola bilər onların ayrı-ayrı təşkilatları olsun. Məsələn, Yahudi diasporasının özünün xüsusiyyəti var. Amerikada 5-6 ən güclü diaspora təşkilatları var. Amma onlar heç bir-biri ilə qırmırlar bir-birini. Qırmırlar, onlar ayrı-ayrı fəaliyyət göstərirlər və sonda məsələ nəyə gəlir çıxır? Məsələ bütün Yahudi diasporanın təşkilatlarının sonu İsrailə dəstək, İsrail dövlətinə dəstək, İsrail xalqına kömək. Bax, buradan irəli gəlir. Mən yenə də deyirəm, mən Azərbaycan dünya diaspora hərəkatında nə qədər insan var, mənim çox yaxşı münasibətlərim var və hər ölkədə, hər ölkənin öz problemləri var. Və hara getmirəmsə, hər yerdə deyirəm, siz Azərbaycanlısınız, çalışın Azərbaycanlığınızı qoyurun, çalışın ki, sizin uşaqlar Azərbaycanca danışsın, çalışın ki, vaxt gələcək, o yeni nəsil böyüyəcək, onun yeni nəsil Azərbaycan dilini bilməyəcək. Mən bunu məsələn öz oğlumda görürəm, mən çalışıram ki, mənim oğlum Azərbaycanca danışsın. Təsəvvür edin ki, mənim oğlumun 12 yaşı var, Azərbaycana ilk dəfə bir ay bundan qabaq gəldi. Əlində Azərbaycan bayrağı gezir. Yəni, bu uşağı mən öyrətməmişəm ki, bu Azərbaycan, bu içəridən gəlməlidir. Sözümün dəyəri nədədir? Bax, orada da söylədim. Burada heç bir provokasiya yoxdur. Mən deyil, sözüm odur ki, biz, bilirsiniz, vaxtilə bu yeyib içmək məsələsi olmalı idi. Mən bunu anlayıram. Amma bugün bu məsələni bir siyasi müstəviyyə gətirməliyik. Bugün o diaspora lobbiçilik səviyyəsində çıxmalıdır. Biz o lobbiçiliki bacarmasaq, o da bizim işim çətir olacaq. Bu baxımdan bu lobbiçilik məhz Xarici İşlər Nazirliyinə dəstək olmalıdır. Biz sizə xarici siyasət barədə məlumatlı bir insan kimi tanıyırız. Samet Seydov yaxın zamanlarda Aşkada uzaqlaşdırdılar və onun yerinə yeni parlamentli üzvlər qəbul olundu. Sizcə yeni millət vəkilləri Aşkada bizi layiqincə təmsil edə biləcəkmi? Yoxsa bu tezis... Sual mənim üçün deyil. Mən o mövzunu bilmirəm, ona görə danışmaq ehtiyacım yoxdur. İncimin. Mən bilmirəm o mövzunu. Təşəkkür edirəm. Samet Seydov mənim çox yaxşı dostumdur, savadlı bir adamdır.